bunlar dövlət tərəfindən qorunur. Amma baxın görün, bizim məscidlərimizi mənfur düşmən nə günə salıb. 60-dan çox məscid işğal edilmiş və azad edilmiş torpaqlarda dağılıb. Və buna heç kim reaksiya vermir. Heç bir beynəlxalq təşkilat Ermənistanı qınamır. Biz erməni kilsəsini qoruyuruq. Bizim erməni xalqı ilə heç bir problemimiz yoxdur. Və Azərbaycanda yaşayan ermənilər bizim vətəndaşlarımızdır. Və əminəm ki, bugün Qarabağ bölgəsində yaşayan ermənilər də bunu artıq başa düşürlər. Ancaq Azərbaycan dövləti çərçivəsində onlar normal yaşaya bilərlər. Azad edilmiş torpaqlarda hər tərəf dağıdılıb, amma bəzi tikillər var, bəzi evlər var ki, orada ermənilər yaşayır. Adam baxanda məhtəl qalır, nətər orada insanlar yaşayır. Elə bir ki, it damıdır. Belə səfalət içində, belə yoxsulluq içində bu adamları faktiki olaraq Ermənistan rejimi girov kimi saxlayaraq məcbur edirdi ki, orada yaşasınlar. Məcbur edirdi. Kimin imkanı var idi, qaçıb gedirdi. Ona görə indi orada müharibədən əvvəl mən həmişə deyirdim, işğal edilmiş torpaqlarda erməni əhalisinin real sayı hardasa 60 min ətrafındaydı. İndi bax, bu müharibədən sonraki vəziyyət bunu göstərir. Ermənilər süni şəkildə bu rəqəmi şişirdirdilər, güya ki, orada 150 min adam var. 60 maksimum. Onları da güclə, bəlayla orada saxlayırlar. Ki, o qanunsuz məskunlaşma geçsin. Nə gündə yaşayırlar onlar? Ona görə indi onlar tərəfindən, onların vəhşi rəhbərləri tərəfindən dağılmış Ağdam, Füzuli, Şuşa, digər şəhərlər canlananda, onlar cənnətə çevriləndə görəcəklər ki, harada yaşamaq onlar üçün rahat, təhlükəsiz və iqtisadi cəhətdən sərfəli olur. Ona görə mədəni abidələrimizin, dini abidələrimizin qorunması Mədəniyyət Nazirliyinin başlıca vəzifəsi olacaq. Mənim təşəbbüsümlə bir çox tarixi abidələr bərpa edilib, ancaq